Azərbaycan xalqı bu haqsızlığı unudacaq mı? Unutmayacaq. Nə qədər bu ədaləti pozsalar da, nə qədər bu haqqı yerə vursalar da. Ermənistan diz çöküb. Artıq onun başından elə vurmuşuz ki, ayıla bilmir. Axıra qədər, sona qədər gedəcək. Düşməni bundan sonra da qovacaq. Necə ki qovuruq, necə ki qaçır bizim qabağımızda. Və qaçacaq. Bəs Cəbrayıla yol çəkirdin, Paşinyan. Nə oldu, hanı bu yol? Bəs Şuşada parlament binası tikirdi. Nə oldu? Cəhənnəmə gedir. Yumruq kimi, yumruq kimi birik. Və bu birlik əbədidir və əbədi olacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.